gördük, hörmətli tələbələr. Bugünkü dərsimizin mövzusu makyaj üçün fırçalar və onların təmizlənməsidir. Makyaj üçün fırçaları seçərkən mütləq professional fırçaları alın. Çünki professional fırçalarla işləyən zaman sizin işiniz mükəmməl və qüsursuz olacaq. Makyaj fırçaları 3 növdə istehsal olunur. Onlara sintetik fırçalar, təbii xovdan hazırlanmış fırçalar və duo fibra fırçalar aid edilir. Sintetik fırçalar taklondan və əsasən neylondan hazırlanır. Sintetik fırçaları nəm üsulla makiyaj etmədə də istifadə edirlər. Əsasən sintetik fırçaları duru konsistensiyalı kosmetik vasitələrlə istifadə edilir. Təbii fırçalar fərqli xovlardan hazırlanır. Bu xovlara türkü, poni, samur, dələ, keçi və digər heyvanların xovları da aid edilir. Təbii xovdan hazırlanan fırçalar əsasən quru konsistensiyalı, möhkəm, kompakt kosmetik vasitələrdə istifadə olunur. Duo fibra fırçalar çox fərqli fırçalara aiddir. Bu fırçalar həm təbii, həm süni materiallardan hazırlanır. Bəzən bu iki fərqli təbii xovdan da hazırlanan fırçalar ola bilər. Bu fırçaların əsas fərqliliyi ondan ibarətdir ki, onlar iki rəngdən ibarət olur. Əsasən, aşağı hissəsi tünd, yuxarı hissəsi açıq rəngdə olur. Və bu fırçaları seçərkən diqqət yetirin ki, onların xovları tamamilə fərqli ölçüdə olsun. Fırçaların xovları, tükləri tökülməməlidir. Onlar əsaslara, yəni fırçanın tutacağı fırçanın əsasına möhkəm birləşməlidir. Fırçanın xovunun arasında heç bir məsafələr olmamalıdır. Fırçanın tükləri, xovları dərini qıcıqlandırmamalıdır. Fırçanın tüklərinin tökülməməsini yoxlamaqdan ötürü, ehmalca fırçanın bir neçə tükünü çəkin. Əgər əlinizdə heç bir xov aşkar edilmirsə, bu fırçanın keyfiyyətli olması haqqında məlumat verir. Fırçanın tutacağı, fırçanın birləşən hissəsindən tərpənməməlidir, möhkəm birləşməlidir. Əgər istehsalçı fırçanı keyfiyyətli düzəldibsə, istehsal edibsə, fırçanın xovunu əyən zaman orada heç bir məsafələr görməyəcəksiniz. Ən minimal məsafə xovların arasında 1 mm-dən artıq olmamalıdır. Fırçanı seçərkən onu dərinizə sürtün. Dərinizdə heç bir qıcıqlanma yaranmamalıdır. Makiyaj üçün fırçalar tamamilə fərqli ölçüdə və formada istehsal olunur. Fırçaların istifadəsi onların hansı sahədə istifadə olmasına görə seçilir. Əgər biz üzün geniş bir ərazisində, məsələn, yanaq zonasında işləyiriksə, əlbəttə ki, burada daha böyük həcmli fırçadan istifadə etmək lazımdır. Əgər biz göz qapaqlarında və yaxud da qaş üzərində hər hansı bir əməliyyat aparırıqsa, hər hansı bir vizaj işi görürüksə, əlbəttə ki, buradakı kist daha kiçik ölçüdə seçilməlidir. Slaytda tonal krem və kosmetik baza üçün olan fırçalar göstərilib. Bu fırçalar süni xovdan hazırlanır. Süni xovdan hazırlanması kistin az miqdarda tonal kremin və ümumiyyətlə kosmetik vasitənin istifadəsi üçündür. Bəzən xanımlar, vizajistlər tonal kremin daha incə yayılması üçün bu tipli fırçalardan da istifadə edirlər. Əgər bazanız və yaxud da tonal kreminiz burun hissələrinin kənarlarında, gözlərin böyük fırça ilə keçilməz hissələrində işlənilməlidirsə, burada həmin fırçanın daha kiçik ölçüdə olanından istifadə etmək məsləhətdir. Hər iki fırçalar süni sintetik xovdan hazırlanıb. Kirşan üçün nəzərdə tutulan fırçalar daha həcmli fırçalardır. Bu fırçalar əsasən daha böyük ölçüdə olur. Kirşanlar bildiyimiz kimi həm kompakt, həm də pudra formasında olur. Pudra formasında olan kirşanlar üçün əsasən yelpinç formasında olan fırçalardan istifadə edilir.
Yelpinç formasında istehsal olunan fırçalar bəzən bəzi vizajistlər tərəfindən highlighterin yanaqlarda və yaxud da sinədə istifadəsi üçün də istifadə olunur. Amma əsasən yelpinç formasında olan fırçalar dərinin səthində artıq qalan kirşanın aradan qaldırılması üçün istifadə edilir. Kirşan üçün istehsal olunan fırçalar çalışmaq lazımdır ki, onları təbii xovdan alasınız. Onlar əsasən dələ, tülkü və samur xovundan hazırlanır. Ənlik üçün istifadə olunan fırçalar kirşan üçün istifadə olunan fırçalardan demək olar ki, seçilmir. Sadəcə formasında biraz əyrilik var. Əlbəttə ki, bu fırçaların da təbii xovdan hazırlanması məsləhətdir. Ənlik üçün olan fırça ilə siz üzünüzdə 3D korreksiya edə bilərsiniz. Həmin fırçanın daha kiçik forması ilə burun korreksiyasını da yerinə yetirmək olar. Göz kölgələri üçün nəzərdə tutulan fırçalar fərqli ölçüdə və fərqli hündürlükdə ola bilər. Gördüyünüz kimi 4 tamamilə fərqli fırça saxlamışam əlimdə. Bu fırça nə üçün nəzərdə tutulub? Bu fırça həm hərəkətli, həm hərəkətsiz göz qapağında əsas rəngin çəkilməsi üçün istifadə edilir. Gördüyünüz kimi fırça yastı formadadır. Bu fırça ilə siz hamar keçid əldə edə bilməyəcəksiniz. Sadəcə əsas rəngin çəkilməsində istifadə edirsiniz. Əgər keçid əldə etmək istəyirsinizsə, açıq rəngdən tündə və yaxud da iki fərqli rəngin arasında hamar keçidin əldə olunması üçün böyük məsafədə daha böyük ölçülü, kiçik məsafədə daha kiçik ölçülü fırçalardan istifadə edin. Əgər daha dəqiq xətlər, daha dəqiq göz kölgələri çəkmək istəyirsinizsə, daha möhkəm, xovu bir-birinə daha yaxın yerləşən kislərdən istifadə edin. Kis nə qədər həcmli olarsa, onun yaratdığı keçid də bir o qədər hamar olar. Kis nə qədər möhkəm və sərt olarsa, keçid orada bir o qədər sərt olar. Göz laynerləri üçün istifadədə fərqli fırçalardan istifadə edirik. Bəzən göz laynerlərinin özlərinin öz fırçaları olur. Əsasən bu fırçalar nazik və daha uzun formada olur. Duru konsistensiyalar üçün biz daha incə və daha sərt fırçalar seçirik. Əgər sizin gözlərinizdə hər hansı bir göz kölgəsi ilə və yaxud da qatı konsistensiyalı gellə liner çəkmək istəyirsinizsə, burada əlbəttə ki, daha sərt uclu fırçalardan istifadə edə bilərsiniz. Göz lineri üçün istifadə olunan fırçalar həm təbii, həm süni xovdan hazırlana bilər. Gözlərlə işləyən zaman bir neçə amilə diqqət yetirmək lazımdır. Göz səthində işləyən zaman çalışmaq lazımdır ki, bir dəfəli istifadə üçün fırçalardan istifadə edəsiniz. Burada siz demodekoz kimi xəstəliyin yayılmasını qarşısına ala bilərsiniz. Bir dəfəli istifadə üçün yararlı olan kislər həm qaşlarda, həm də kipriklərdə də istifadə oluna bilər. Əgər müştəridə tuş istifadə olunacaqsa, bir dəfəlik fırça vasitəsilə tuşdan istifadə edirsiniz və müştəridə tətbiq edirsiniz. Həmin istifadə olunmuş kisti ikinci dəfə tuşa daxil etmək məsləhət görülmür. Bu, gözdə olan xəstəliklərin qarşısını almaq üçündür. Şəkildə göstərilən fırça qaşları və kiprikləri səliqəyə salmaq üçün istifadə edilir. Bir dəfəlik istifadə üçünsə bu şəkildə fırçadan istifadə etmək məsləhətdir. Bu fırça ilə siz kipriklərdən tuşun qalıqlarını aradan qaldıra bilərsiniz. Dodaq boyası üçün nəzərdə tutulan fırçalar əsasən süni materiallardan hazırlanır. Bu fırçaları da əsasən bir dəfəlik istifadə üçün almağınız məsləhətlidir. Dodaq boyasını çəkən zaman bir dəfəlik fırçalardan istifadə edərək siz gerpes kimi xəstəliklərin qarşısını ala bilərsiniz. Fırçalar tamamilə fərqli ölçülərdə və tamamilə fərqli istehsalçılar tərəfindən istehsal edilir. Fırçaların istifadəsi ilə yanaşı onların təmizlənməsinə böyük önəm vermək vacibdir. Əgər siz
çox müştəri axını yola salırsınızsa, gün ərzində müştəriniz çoxluq təşkil edirsə, fırça dəstinizdə çoxlu miqdarda fırçalarınızın olmağı önəmlidir. Süni və təbii xovdan hazırlanan fırçaları tamamilə fərqli üsullarla təmizləyirlər. Təbii xovdan hazırlanan fırçaları əsasən 10 müştəridən bir təmizləmək məsləhətdir. Əgər müştəriniz problemli dəriyə malikdirsə, əgər müştərinin dərisində hər hansı bir civzələr, sızanaqlar və hər hansı bir problem aşkar edirsinizsə, onun üzərində istifadə olunan fırçaları müştəridən sonra birbaşa təmizləməlisiniz. Təbii xovdan hazırlanan fırçaları 10 müştəridən bir təmizləmək məsləhətdir. Süni xovdan hazırlanan sintetik fırçaları hər istifadədən sonra təmizləmək önəmlidir. Təmizləmə üsulu bir neçə cür ola bilər. Bu üsullardan biri duru sabun üzərində və yaxud da şampun üzərindədir. Digər üsul isə bərk sabunun üzərindədir. Təmizləmə edən zaman ilıq və yaxud da soyuq sudan istifadə edin. Təbii xovdan hazırlanan fırçalar ümumiyyətlə isti sudan və isti havadan qorxarlar. Onların tükləri bundan qırılıb və tökülür. Bərk sabun üzərində kisləri təmizləmək üçün ilıq sudan və yaxud soyuq sudan istifadə edərək istifadə olunmuş fırçanı sabun üzərində hərəkət etdirməlisiniz və su ilə durulamalısınız. Bu hərəkət sabunun üzərində köpüyün tamamilə təmiz olmasına qədər davam etməlidir. Köpük təmiz olduqdan sonra su altında fırçanı başı aşağı tutaraq yaxalayırıq. Fırçanı möhkəm sıxmaq məsləhət deyil, çünki siz fırçanı sıxan zaman su əksinə qalxa bilər və xovun əsasa birləşən hissəsindəki olan yapışqanı sıradan çıxarda bilər. Bundan sonra şaquli vəziyyətdə saxladığınız fırçanı balaca sirkələyirsiniz, əlinizlə ehmalca suyunu sıxırsınız və üfüqi vəziyyətdə biraz başı aşağı formada quru bir tənzif və yaxud da salfet üzərinə yığırsınız. Bəzən xüsusi qablar istehsal olunur ki, fırçalar yuvulandan sonra xovu aşağı vəziyyətdə həmin qablar yerləşdirilir və qurudulur. Fırçalarınızı qurudan zaman əlavə istidən istifadə etməyin. Bu, sizin fırçalarınızın uzun ömürlü olmasını təmin edər. Bugünkü dərsimiz bu qədər. Sağ olun, gələn dərslərdə görüşənədək.